Feministlər deyir, bədən mənimdir, sənə nə? Allah deyir ki, bədən sənin deyil, bədən əmanətdir. Baxın, Allaha qarşı borçluluq duyğusu verir. Allaha qarşı borçluluq duyğusu insanı dəngesizlikdən, tarazsızlıqdan, özünü israfdan qurtarır. Bədən mənimdir deyən bədənini israf eləyər. Pul mənimdir deyən pulunu israf eləyər. Var dövlət mənimdir deyən, uşaq mənimdir deyən uşağını döyər. Çünki uşağına mülkiyyət kimi baxır. Allah deyir ki, övladına, malına, sərvətinə, ölkənə mülkiyyət kimi deyil, əmanət kimi bax. Əmanət şuurunun içində nə var? Əmanət şuurunun içində biri var. Ey insan, bunu Allah yaratdı. Mülkün sahibi odur. Bu gözəlliyi, bu həyatı, bu gözü, bu duyğuların hamısını sən bazardan satın almadın. Bunu sənə bir verən var. İkinci baxın, sər ölçü qoyur. Sonra deyir ki, halalından çalış, halalından qazan. Halalından qazandığını ehtiyaclarına sərf elə. Ehtiyacından artıq bir şey qalarsa onu da xərclə. Baxın.